babam Dülgarov. Yadımda da mən, o həmiş məni otuzdurur o stones, məni siyaradı taxtadan kəsirdi. Mən çox böyük bir möcüzə idi, necə belə taxtadan adam yarada bilər belə bir şey. Mən həm də xalça toxuyordu. Mən həmişə istəyirdim ki, nəsə eləyim, düzəldim. Yəqin ki, ondan gedib, nəsə yaratmağa. İlyar, sənin sənətə gəldiyin dövr 80-ci illərin sonu, 90-cı illərin əvvəlləri idi. Bu dövr ümumiyyətlə çox maraqlı bir dövrdür. Həm Azərbaycanda, həm keçmiş eseri məkanında inqilabi dəyişikliklər dövrü idi. Yeni ümidlərin baş qaldırdığı bir dövr idi, romantik bir dövr idi. Və bu zaman Azərbaycan təsviri sənətinə, mədəniyyətinə elə bir ki, güclü bir axın oldu. Sən, Müseyib Əmirov, Ucal Haqverdiyev, Səbinə Şıxlinska, Heybət Babayev, Zakir Hüseynov, Soltan Qara, Xanlar, Azər və bir çox rəssamlar gəldi ki, hal-hazırda artıq indi yəni onlar orta yaş dövrünə aid bizim sənətkarların, necə deyirlər, məğzini, əsasını təşkil edir. Yəni ki, çox maraqlı bir dövr idi, çox maraqlı yeni ideyalar, yeni ümidlər olan bir dövr idi. O dövr haqqında nə deyə bilir, dövrü necə xatırlayırsan? Çox maraqlı dövr idi. Biz cavan idik. Belə o yaşda idik ki, özümüz nəsə eləmək istəyirdik, o inqilabı, azadlığı. O üstə düşdü. Böyük ümidlər var idi. Həm də o incəsənət üçün, yəni formalaşmaq üçün bizim nəsinə o çox şey verdi həmin zaman. Təzə ideyalar, nəsə yenilik, o azadın duxu, nəsə var belə. O çox maraqlı zaman idi, həm də ancaq mənim üçün yox, mən elə fikirləşirəm ki, o mənim o dostlarım üçün də, həmkarlarım üçün də o çox şey verdi həmin o zaman. O belə start oldu. Həyif ki, nəsə bir zaman gəldi, o biraz söndü. Amma yenə də bəlkə ən belə parlaq period şəxsən mənim üçün elə o zaman idi. Uşaqlıqda bir də müəllim var idi, Çingiz müəllim idi onun adı. O mənə deyib, qırmızı rəngi işləyəndə qırmızı rəngdən istifadə etmə. Qara rəngi işləyəndə qara rəngdən istifadə etmə. Sən o qırmızını qırmızı rəngdən göstərmə, amma onun ruhla adam baxanda bilsin ki, bu qırmızıdır. Elə çalış ki, o rəngi tapmağa. Ayrı rənglə istifadə eləndə ayrı rəngi, amma qırmızı kimi oxunsun. O mənə çox şey verib o rənglərdə. O mənə başa salıb ki, qara rəng ümumiyyətlə təbiətdə yoxdur. Mənim üçün ağ rəng kimi. Bir qara şeyə baxsaq siz, görəcəksiniz ki, o qara deyil. Biraz göydür, biraz qırmızıdır, biraz yaşıldır, amma zil qara rəng yoxdur, həm də ağ. Hər bir ağ, divar o ağ deyil, biraz sarıdır, biraz göydür. Ümumən sizin yaradıcılığa xas ümumi bir cəhət var idi. Rəngkarlığa yanaşma, sənətə yanaşma belə bir manerası var idi, cəhdi var idi. Bu, əsasən, Abşeron məktəbinə söykənən bir xətt idi. Şəxsən sənə sənətdə təsir edən, ilhamlandıran Abşeron məktəbi rəssamlarından kimlər daha çox, hansının daha çox təsiri sən hiss edirsən və hansı rəssam sənə üçün daha yaxındır? Mən yaxından tanıyırdım Rəsim Babayevi, Kemal Əhməd,
Sonra digər də rəssamlar Mircavarın yanına gəlirdi uşaqlıqda. Onlar mənə öyrədiblər rəssam kimi yaşamağa, rəssam kimi işləməyə yox, o ayrı şeydir. Rəssam kimi yanaşma o sənətə. Biz hələ o məktəbi keçmişik, o keçən nəsib keçən məktəbi onlardan öyrənmişik çox şey. Yəni, biz boş yerdən yaranmamışıq, bizə yaxşı bazı var idi. Çox maraqlıdır. Sizin nəsil o dövr, o dövrdə sənətə gəlmiş bir çox, böyük bir nəsil rəssamlar akademik təhsil görmədi. Yəni elə bir ki, birdən-birə siz ümumiyyətlə inkar etdiniz bunu. Əzim Əzimzadə adına rəssamlıq məktəbini bitirdikdən sonra sizin əsas məktəbiniz həmin o adlarını çəkdiyin rəssamların yaradıcılığı, keçdiyi həyat, həyat tərzi. Və ən əsası qeyd etdiyim kimi, rəssam nə cür olmalıdır, rəssam nə cür yaşamalıdır, rəssam həyatı nə cür olmalıdır. Bax, elə bir ki, sizin məktəbiniz faktiki olaraq onların emalatxanasından keçdi. Onların ideyalarından, onların fəlsəfəsindən keçdi. Yəni, o fəlsəfə sizin üçün bir məktəb oldu. Bu, çox maraqlı bir tendensiya oldu o vaxt. Mənim üçündən də, fikirləşimə görə, o dostlarım üçün də, olan həyəti biz baxanda bizim üçün ideal idi. Yəni ki, bu ən yüksək o rəssam kimi, özünü hiss eləmək, rəssam kimi yaşamaq. Mən onu görəndə, baxanda, yəni ki, mənim üçün ən yüksək şeydir, sirveyi. Yəni ki, rəssam nə cür olmalıdır? Sizin üçün məhz həmin şəxslərin özlərinin varlığı özü bir məktəb rolunu oynayırdı və bir mayak kimi. Yəni, rəssam nə cür olmalıdır? Rəssam olmalıdır, azad olmalıdır hər şeydən. Amma o azadlığı, o rəssamı ancaq rəssam özü verə bilər. Heç kəs o azadlığı verə bilməz. Bir də sevməlidir. Çətan, rəng, həyat, azadlıq bir sevgi, hər şey. Onu da heç kəs verə bilməz, ancaq o adam, o rəssam özü qazanmalıdır, özün üçün bu şeylərə, mən fikrimcə. Kəmal Əhmədlə və yaxud Rasim Babayevlə sıx təmaslarda olmuşsan. O haqda biraz danışasan. Mən Rasim Babayevlə, oğlu ilə bir yerdə oxumuşam. Dostuyum. Elnur Babayev. Elnur Babayev. Biz bir yerdə oxuyurduq uşaqlıqda. O aparırdı atanın yanına. Söhbət edirdi. Çox-çox şeylər o deyirdi, o deyən şeylər mənim üçün qanun idi. Mən qanun kimi onu hissəliydim o işləri. Sonra Kəmal Əhməd elə oldu ki, bizim emadxanımız bir binada olub. Əhmədlidən o rəssamlar binasında. Mən 4-cü mərtəbə, o 3-cü mərtəbədə qalırdı. Hər gün görüşürdü, hər gün söhbət edirdi, müzəsinətdən, həyətdən.
O mənim üçün böyük məktəb oldu. Kemal'ın o söhbətləri. Çox maraqlı adam idi. Çox böyük rəssam idi. Hələ rəssam kimi yaşayırdı, rəssam kimi fikirləşirdi, rəssam kimi danışırdı, rəssam kimi geyinirdi. Böyük rəssam idi. Kemal'dan daha çox neyi səncə götürə bildin? Rasimdən neyi götürə bildin? Cavaddan neyi götürdün? Bəlkə də ruhu, ancaq o sevgini, sevgi vurulmağı rəngə, günəşə, həyətə, hər şeyə. Çünki o kətən həyat, rəssam, o bir zəncirdir. Mənim üçün olaraq çox böyük rəssam olublar. Bir dəfə məndən Tahir İsrafil, biz öyrə cavan idik, gedirik Kemal Əhmədlə, bizi aparır qafaya çürə yeməyə, sovet vaxta. Gelir, onun da salları cırılmış, işmiş, deyəkin belə cırılmış. Tahir deyir, Kemal var, belə bir problem var səndə. Baxıb, sonra bir listələ, xırda şeylərə fikir versəyiz. Biz niçin giyayın, deyilsə, o konsiləçliyəyim. Mən də yazımdadır Kemal, yəni ki, bir dən belə maykada küçəyə çıxa bilərdi. Mayka bütün rəngdən ibarət idi, elə bir ki, maykası onun palitra idi. Çox belə fərqi yox idi, o küçədə idi, şəhərin mərkəzində idi, yaxud kənddə idi və yaxud səhrada idi. Bu adam ümumiyyətlə dəyişməz olaraq qalırdı öz aləmində. Mən nəyə görə soruşdum ki, sən bu rəssamlardan götürdüyün hansı hissləri, nəyi, hansından daha çox götürmüsən? Çünki onları ümumiləşdirən cəhətlərdən savayı, əlbəttə ki, fərqləndirən cəhətlər də var idi və onlar bununla da seçilirlər. Deyək ki, Kemal məncə çox dramatik bir rəssamdır. Kemalın yaradıcılığında yalnız 80-ci illərin sonu, o inqilabi dəyişikliklər dövrü, yenidən qurma dövrü, o ki, gəldi Azərbaycan müstəqilliyə qovuşmaq istəyində artıq başladı səylər göstərməyə, bu xalq hərəkatı başlandı. O zaman Kemalın palitrasında daha çox şux, əlvan rənglər yarandı. O da qısa bir müddət oldu. Sonra çox güman ki, Qarabağ müharibəsi, müharibədəki itkilərimiz onun yaradıcılığına çox təsir göstərdi və o yenidən o haradasa bədbinlik və o qara tonlar, tünd tonlar onlar yenidən üstələməyə başladı. Rasim fərqlidir. Rasimin dramatizmi o satira vasitəsiliyidir. Demək istəyirəm, Kemal əgər sırf real dramatizm orada çox fəal idisə, Rasim o metaforaya üstünlük verirdi. Mən istəyərdim Rasim müəllimlə təmasların haqqında. Bəlkə hansısa bir xatirə var, maraqlı bir söhbət yadva salasan. Rasim tam başqa insan idi. O bizim adam kimdir. Onun xarakteri o. O həmişə gülürdü. Həmişə o belə optimizm idi. O işlər belə güc, bir də optimizm. Çox maraqlı rəssam idi. Mən həmişə işləyəndə, indi də həmin şey qalır. Mən işləyəndə fikirləşirəm, bax, gəlsəydi, misal, Kemal, Rasim, o nə deyəcəkdir, o iş. O mənsükürdür, indi də qalırlar, mənsükürdür. Sənin dediyin o məqam mənim üçün də çox yaxındır. Həqiqətən də çox maraqlı bir göstəricidir ki, bu həyatda olmayan, lakin sən onları ki, özün ustadın sayırsan və yaxud
onları sənətdə büyük işlər görmüş, görməyə müvəffəq olmuş insanlar sayırsan, onlar buna nə deyərdilər? Çox maraqlı bir hissdir. Elə olur ki, mən hazırlaşıram, eskiz edirəm, heç nə olmadı. Axırda da işlədim, işlədim bir həftə, iki həftə sonra pozub atıram qırağa. Amma elə olur ki, bir sahanın içində öz-özünə yaranır. Məndə bir əsər var, köhnə piyano. Mən elə avtobusla keçirdim, küçədə, yolun qırağında gördüm bir piyano, kimsə atıb, tullayıb. Elə ondan gəldi. Bir ideya, Cümalxana gələn kimi tablonu işlədim, hal-hazırda indi o müzeydədir. Yəni ki, hər bir xırda, sadə şeydən ola bilsin ki, məhz alındı. Mən çox xoşlayıram atları, çox gözəl heyvandır. Həmin o iş, o at. Mən istəyirdim ağ rəngi işləyim. Bu prosesdən sonra iş girəndə, o at özü çıxdı oradan. Amma əvvəldən fikrim yox idi, atı çəkməyəm. Bu köhnə atılmış paravoz, onu da poizlə keçəndə gördüm. Qırağda yanmış köhnə və tozun içində paravoz. Başlı vaxtı ilə bu özdə bir əsərdir, çox qəşən forması var. Heykəldir öyle bir. Amma o köhnədir, heç kimə də lazım deyil, on vaxtı deyil. On vaxtı keçib. Amma yenə qalıb belə qəşəng, köhnədirsə, pasatmış, qara forması qəşəngdir. İlyar, istəyərdim sən bir balaca öz sənətin haqqında danışasan. Sənin sənətə yanaşman, sənət fəlsəfən haqqında bir az açıqlama verəsən. Sənət... Mənim üçün həyatdır, mən elə yaşayıram bu sənətdən. Həyat da həmişə bir səviyyədə olur. Ona yaş da təsir edir, enerji də təsir edir. Mən necə işləyirdim, misal üçün, 10-15 il bundan əvvəl, indi də aldı elə işlərdir. Öz işimlə, mən necə zamanlığı da razı deyirdim. İndi nələli razılar gəlməmişəm. Yaxşı, belə deyim, hansı ideyalar, hansı fikirlər, hansı problemlər səni daha çox narahat edir? Hansının üzərində daha çox fikirləşib həlliləmək istiqamətində çalışırsan? Özün üçün bir rəssam kimi həlliləmək. Yəni, qlobal mənada bir örnək kimi vermək yox, bir tərif kimi. Qanun kimi vermək baxımından yox. Yəni, özün üçün. Sən nəyin üzərində, nə sənin narahat edir? Mənim narahat edir o həyat özüm. Bizim söhbətin bir dinləyicisi də bu heykəltaraşlıq kompozisiyasıdır. Mənə də gəlir tamaşaçılar üçün də maraqlı olar. Mən bu heykəl kimi belə hesab eləmirəm. Məsələ belə axıq. İki yüz bundan bir vaxt. Məsələn, fikir gəldi, həmişə su içmək istəyirəm, amma həmişə su olmaq əlində. Yəni ki, o iş yerinə də, ki, o tablo yağlı boya, bunu nəsə buraxmadım mənə. Əlmənə düşdürə ondan yaradıram. Fikirsiz, ideyasız, düşdürə mən. Yox, ondan təsəllim var, böyle şeylər, bilməm, heykəl. Hər halda improvizasiya üçün çox geniş imkanlar yaradır, bax, bu sənin yaratdığın bu kompozisiya. Azərdən ona görə ki, mən heykəltaraş deyiləm, o işdən də çox. Ona görə prava nə ışıqdır. Mən burada azalar.
ağlıma nə gəldi oldu. İlyar, əgər səni düz başa düşdümsə, sən bir rəngkar olaraq yaratdığın rəngkarlıq tablolarında səhvləri minimuma endirmək istəyirsən ki, o iki orada özün ən birinci mənada, ən birinci surətdə tənqid və çox az yer qalsın. Amma deyək ki, belə bir digər kompozisiyalarda, deyək ki, adını qoyaq heykəltaraşlıq kompozisiyası və yaxud hansısa bir installasiya, burada sən artıq bütün azadlığı işə salırsan və bütün fikirləri, razı olduğun, olmadığın, artıq sənin üçün məhdudiyyət yoxdur burada, elə bir kriteri yoxdur. Bütün